Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Dekabrın 10-da saat 19:30 radələrində Ermənistan Respublikasının cənubi istiqamətində yerləşən hərbi hissələrin birində əskər ölümü qeydə alınıb. Yeni Sabaz, Armen Presi istinadlı xəbər verir ki, əskər həmkarının açdığı ateşlə Sıravi Senik Arzumanyan ölümcül yaralanıb. Bu barədə Ermənistan Respublikası Müdafiə Nazirliyinin İctimaiyyətlə və Kütləvi İnformasiya Vasitələri ilə əlaqə şöbəsindən məlumat verilib. Daha iki hərbçi yaralanıb. Hadisənin baş vermə şəraitinin tam aydınlaşdırılması üçün araşdırma aparılır. Əlahidə Ümum Qoşun orduda xidmət edən hərbi qulluqçu Muz Əskər Həsənov Nurlan Eldaroğlunun dekabrın 10-u axşam saatlarında qeyri-döyüş şəraitində həlak olub. Bu barədə konkret Azərbaycan Müdafiə Nazirliyinə məlumat verilib. Faktla bağlı Naxçıvan Muxtar Respublikasının hərbi prokurorluğunda araşdırma aparılır. Allah rəhmət eləsin. ABŞ Prezidenti Joe Biden ile Rusya Prezidenti Vladimir Putin arasında çoxdan gözlənilən video görüş baş tutdu. Çoxları bu müzakirə sayəsində Şərqi Avropada gərginliyin səngələcəyini, Rusiyanın aqressiv Ukrayna siyasətindən geri çəkiləcəyini qeyd edirdi. Bundan sonra hadisələrin hansı ssenari üzrə inkişaf edəcəyi hələlik aydın deyil. Aspolitika info mövzu ətrafında politolog Oktay Qasımovla söhbətləşib. Müsahibəni təqdim edirik. Oktay Bey, ABŞ Prezidenti Joe Biden ve Rusya lideri Vladimir Putin arasında başlayan 2 saat 1 dəqiqəlik görüş ve müzakirələr gündemden düşmür. Sizce Ukrayna meselesinin müzakirə edildiği bu görüşte hansı meselelerde anlaşma elde olundu, hansılarda olmadı? Bu danışıqlar en azından ona göre müsbətdir ki, karşı-karşıya duran iki geopolitik güc arasında müzakirə imkanları hələ tükənməyib və tərəflər masa arxasında fikirlərini bir-birinə çatdırmaq imkanındadır. Rusiya prezidentinin açıqlamasında bu görüş açıq və konstruktiv müzakirə kimi qiymətləndirildi. Bəli, tərəflər görüş zamanı öz mövqelerini ortaya qoydular. Burada tərəflərin veya onlardan birinin öz mövqeyindən geri çəkilib-çəkilmədiyi başqa məsələdir. Əsas odur ki, oturub danışmaq, bir-birini dinləmə imkanlarının olduğu nümayiş etdirildi. Şəxsən mənim müşahidələrimə görə tərəflərdən heç biri öz mövqeyindən geri çəkilmədi. Tərəflər qırmızı xətlərini ortaya qoydu. Xüsusilə Rusiya açıq elan etdi ki, onun qırmızı xətti var və bu Ukraynanın NATO-ya qəbul edilməsi, habelə NATO dövlətləri ordularının və hücum silahlarının Ukrayna ərazisində yerləşdirilməsi ilə bağlıdır. Bunun qarşılığında ABŞ elan etdi ki, onlar Rusiya və ya hər hansı bir ölkənin qırmızı xətt anlayışını qəbul etmirlər. Ukrayna münasibətləri inkişaf etdiriləcək və NATO-ya daxil olma Ukraynanın müstəqil qərarı ilə baş verə bilər ki, bu da Ukraynanın hüququdur. Biden-Putin görüşündə əsas mövzu Ukrayna oldu. ABŞ tərəfi açıq elan etdi ki, əgər Rusiya Ukrayna sərhədlərində cəmləşdirdiyi 175 minlik ordu ilə eskalasiyanı davam etdirsə, vəziyyəti gərginləşdirsə, bu zaman ABŞ-ın konkret sanksiyalarına məruz qalacaq. Bu sanksiyalar da iqtisadi, maliyyə, siyasi ola bilər. Həmçinin elan edildi ki, əgər Ruslar vəziyyəti gərginləşdirməyə davam edərsə, ABŞ və digər ölkələrin hərbçiləri Ukraynaya gəlməkdə davam edəcək. Bildiyiniz kimi, hazırda Ukrayna ordusuna 5 ildir ki, Kanada ordusunun zabitləri təlim keçir. Bu zabitlər içərisində xeyli sayda Ukrayna əsillər var. SSR zamanı Ukraynadan 100 minlərlə insan bir sıra ölkələrə, özəlliklə Kanadaya köç edib. Kanada'da Ukrayna'nın çox güclü diasporası var. Hazırda Ukrayna əsilli Kanadalı zabitlər 5 ilə yaxındır ki, burada Ukrayna ordusunu hazırlayır. Eyni zamanda ABŞ'ın 700'e kadar hərbçisi Ukrayna ordusunda mütəxəssis kimi işləyir. Xüsusilə onlar hava hücumundan müdafiə sistemleri və digər vacib istiqamətlərlə bağlıdır. ABŞ tərəfi o mesajı verdi ki, gərginlik davam edərsə, Ukrayna hərbçiləri gəlməkdə davam edəcək. Həmçinin Böyük Britaniya noyabrda qərar verdi ki, Ukrayna vəziyyəti gərginləşdirməkdə davam edərsə, Rusiyanın təcavüz təhlükəsi artarsa, 36 saat ərzində 500 xüsusi təyinatlı Ukraynaya çatdırılacaq. Qənaətimcə Rusiya düşünülmüş şəkildə vəziyyəti gərginləşdirir. 6 ay əvvəl Moskva Ukrayna ilə sərhəddə 100 minlik ordu toplayaraq vəziyyəti gərginləşdirdi və iyun ayında Cenevrədə Biden-Putin danışıqları keçirildi. İndi Rusiya öz maraqlarını təmin etmək üçün vəziyyəti gərginləşdirməklə qarşı tərəfi masaya oturmağa məcbur edir. Hər halda tərəflər açıq oynamağa çalışır. ABŞ 2014-cü ildən sonra mümkün qədər Ukrayna məsələsində daha fəaldır və koalisiya yaratmağa çalışır. Biden-Putin görüşündən sonra ABŞ lideri Fransa, Almanya, İngiltərə, İtaliya rəhbərləri ilə danışıqlar apardı. Həm də Almanya ilə ABŞ arasında aparılan danışıqlardan belə nəticəyə gəlmək mümkündür ki, əgər Rusiyaya qarşı sanksiyalar tətbiq ediləcəksə, bunun biri də Şimal Axını 2 layihəsinin dayandırılması və Almanyanın kəmər vasitəsilə alacağı qazdan imtina etməsi ola bilər.
Ümumi nəticə odur ki, bu görüşdə tərəflər mövqelərini bir-birinin diqqətinə çatdırdı və ola bilsin ki, savaş ertələndi. Qısaca bu danışıqların nəticəsini müharibə olmadı, amma sülh də əldə edilmədi. Yəni, nə müharibə, nə də sülh. Tərəflər öz mövqelərində qaldığı üçün proses belə davam edəcək. Müəyyən qədər səngiyəcək, amma sonraki mərhələdə Rusiya tərəfindən prosesin gərginləşdirilməsi istiqamətində addımlar atılacaq. Faktiki Rusiya Ukrayna ətrafında hərbçilər yerləşdirməklə bu ölkəni mühasirəyə alıb. Məsələn, şimal istiqamətində Belarus-Ukrayna sərhədlərində Rusiya ordusunun 10 minə yaxın desant qrupları yerləşdirilib. Şərq sərhədlərində 100 bataliona 170 minə yaxın hərbçinin yerləşdiyi barədə informasiya səsləndirib. O cümlədən Kırım ərazisində yerləşən hərbi hissələr vasitəsilə cənubdan Ukraynanı mühasirəyə almağa çalışır. Hətta belə ssenarilər səsləndirilir ki, savaş başlasa Rusiyanın ilk addımı Ukraynanı Qara dənizdən sıxışdırıb çıxarmaq, dəniz sahillərini işğal etmək, Odessa və Mariupol limanlarını tutmaq olacaq. Görünən budur ki, Ukrayna məsələsi uzun müddət Qərb və Rusiya arasında ciddi mübarizə meydanı kimi qalacaq, yəni burada rəqabət davam edəcək. Nə qədər ki, Ukraynanın işğal edilən əraziləri boşaldılmayıb, Donbas Kiyevin nəzarətinə qayıtmayıb, gərginliyi davam edəcək. Şərtlər dəyişdikcə münasibətlər, fikirlər, mövqelər də dəyişir. Ona görə də bu dəfə Rusiya prezidenti Amerika tərəfindən etibarlı təminat, yəni yazılı təminat istəyirdi. ABŞ da bundan yayındı və Putin belə təminatlar vermədi. Deməli, Ukraynada savaş başlaya böyük güclər qarşı-qarşıya gətirə, proses Avropaya qədər yayıla bilər. Mən böyük savaşın olacağını gözləmirəm, çünki bu həm dağıdıcı, həm də nəticəsi bəlli olmayan savaş olardı. Məncə, Rusiya özünün ənənəvi taktikasını əl atır, vəziyyəti gərginləşdirməklə istədiyinə nail olmaq istəyir. Sadəcə, bu dəfə Qərb tərəfindən davranış bir qədər fərqlidir. Mən xüsusilə ABŞ-ı nəzərdə tuturam. Əslində, Qərb ölkələrinin ehtiyatlı və astagəl davranışları olmasaydı, 2008-ci ildə NATO toplantısı zamanı ABŞ-ın israrı olsa da, Almanya və Fransa etirazların nəticəsində Ukrayna ilə Gürcüstan NATO-ya qəbul edilmədi. Bundan sonra Gürcüstan və Ukrayna əraziləri işğal edildi. Əgər o zaman hər iki dövlət NATO altına girsəydi, ola bilsin ki, Rusiya cəsarət tapıb ölkələrin ərazisinə soxulmazdı, onların torpaqları ilhaq edilməzdi. Qısacası, mən böyük müharibə gözləmirəm. Burada tərəflər bir qədər əzələ nümayişi göstərəcək, bir-birinə daha çox təzik göstərməyə çalışacaqlar. Biz də hələ bir neçə il bunu müşahidə edəcəyik. Ukrayna da asta-asta Qərbə inteqrasiya edəcək. Aydındır ki, beynəlxalq münasibətlər dəyişir. Yeni geopolitik irəliləyişlər yaranır. Qərbi və Şərq arasında rəqabət təkcə Ukraynada getmir. Sadəcə bu mübarizənin mərkəzlərindən biri Ukraynadır. Müxtəlif bölgələr var. Bizim yerləşdirilmiş bölgə də maraq toqquşmalarından biridir. Konkret olaraq Zəngəzur dəhlizinin açılmasına Ermənistan bu qədər müqavimət göstərsə, təkcə İrəvanın özünün mövqeyi və potensialı daxilində olan məsələ deyil. Digər rəqabət bölgəsi Sakit Okyanus regionu yaxın şərqdir. Hətta Arktika uğrunda mübarizə gedir, amma daha geniş meydan Ukraynadır. Rusiya və Ukrayna arasında hərbi əməliyyat başlasa, Ankara Kiyevin tərəfini tutmayacaq. Konkretas xəbər verir ki, bu barədə məlumatı Bloomberg nəşri yayıb. Agentliyin adı açıqlanmayan mənbəsinin məlumatına görə, Türkiyənin Rusiya ilə qarşı-qarşıya gəlmək istəməməsi Erdoğanın xaricdəki siyasətdəki manevr taktikasını əks etdirir. Bloomberg-ın məlumatına görə hətta Ankaranın NATO-ya üzv olması və Ukrayna tərəfi ilə hərbi əməkdaşlığı gücləndirməsi, eləcə də Bayraktar TB2 pilotsuz təyyarələrini Kiyevə satması da Türkiyənin Rusiya ilə qarşı durmaya getməmək qərarına təsir göstərməyəcək. Türkiyə Ukraynadakı addımlarını Vaşinqtonla əlaqələndirmir, öz maraqlarını qorumaq üçün müstəqil hərəkət edir, mənbə bildirib.